Salam, Real İnterviu efirdədir. İyun ayının 26-sında Azərbaycan Respublikasının Silahlı Qüvvələr günündə Bakı Media Mərkəzi ilə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin müştərək istehsalı olan bir sənədli filmi təqdim ediləcək. Film 44 günlük vətən müharibəsindən bəhs edir. Və elə filmin detallarını şərh etmək, detallarından danışmaq üçün studiyamıza Bakı Media Mərkəzinin direktoru, rejissor Orman Əliyevi dəvət eləmişik. Orman, hər vaxtınız xeyir olsun, xoş gördük. Salam, Kamil. Əvvəlcə bir məqama toxunaq ki, siz bu filmin həm də rejissorusunuz, ona görə mən əvvəldə elə sizin ixtisasınızı qeyd elədim. Ümumiyyətlə, təxminən 8 il idi rejissor kimi film çəkmirdiniz. Yəni, prodüser, menedjer olaraq Bakı Media Mərkəzinə rəhbərliyə edirsiniz. Bu 8 illik buzu qırmaq, 8 ildən sonra özü belə bir film yaratmaq, 44 günlük vətən müharibəsi haqqında hansı zəruriyyətdən irəli gəldi? Aydın məsələdir, vətən müharibəsi, vətən qarşısında borcumuz, amma bir rejissor olaraq mövzu seçimi. Çox sağ ol, Kamran. Maraqlı sualdır. Əslində, mənə elə gəlir, fərq etməz. İstər rejissor olsun və yaxud başqa sənətin sahibi olsun. Bu 44 gün ərzində İnsanlar sanki iflic olmuşdu. Hər kəs əllərində smartfon, televizorların qarşısında bitmişdi. Hər kəs həyəcanlı idi, işləmək çətin idi. Və şübhəsiz, biz yaradıcı insanlara da bu təsir eləyirdi. Audiovizual sənət sintetik sənətdir. Burada bir insan... bir sənətkar çalışsa belə filmi özü tək yarada bilməz. Burada kollektivin əməyinə ehtiyac var və bu baxımdan bizim fəaliyyətimiz, nə bilim, rəssamın fəaliyyətindən fərqlənir ən azından. Komandadan hər hansı bir iş tələb eləmək çətin idi. Amma müharibə bitəndən sonra bu şanlı ordumuzun qələbəsindən sonra möhtərəm cənab prezident bizə bu qələbəni yaşadandan sonra mənə elə gəlir ki, istənilən yaradıcı insan yaratmaq istəyirdi və mən bir Qarabağlı rejissor kimi hesab elədim ki, 8 ildən sonra mən nəsə eləməliyəm, nəsə çəkməliyəm və əslində daxilimdə çoxlu fikirlər və hisslər var idi. İstədim ki, bütün bu hissləri bir filmdə cəmləyim. Aha. Biz 44 günlük vətən müharibəsini bizə necə anladacaq? Yəni, təbii ki, hər bir filmin konsepsiyası var və ondan başlayaq ki, ümumiyyətlə, Bakı Media Mərkəzinin konsepsiyasında Azərbaycan tarixinə, Azərbaycan dövlətinə və Azərbaycan vətəndaşına xüsusi bir yanaşma var. Bizim yanaşması, bizim konsepsiyası nədən ibarətdir? Bilirsiniz, bu mənim üçün bir növ eksperiment oldu. Aha. Məlum səbəblərə görə həmən dövr çəkiliş qrupların təhlükəsizliyi baxımından döyüş bölgəsinə girməsi qadağan idi. Aha. Və bundan dolayı ümumiyyətlə bizdə yox, elə bir çox çəkiliş qruplarında demək olar ki, indinin özündə də material problemi var və konsept olaraq, yanaşma olaraq mən daha çox burada bu və ya digər şəkildə, müharibədə iştirak eləyən insanların emosiyalarını toplamaq istəyirəm və biz daxilimizdə, komandada, öz aramızda bu eksperimenti, bu filmi bir emosiyalar ensiklopediyası adlandırırıq. Yəni, eksperiment filmi demək olar mı buna? Haradasa demək olar, bəli. Nəyə görə? Çünki burada biz bir balaca vizual həllə də işləmişik. Burada sosial şəbəkələrdə istifadə olunan çoxlu video kontentdən istifadə olunubdur. Və məlum səbəblərə görə burada kamera və görüntü daha çox vertikal olur. Biz örgəşdiyimiz klasik kinodakı kimi horizontal yox. Bəli. Ona görə vizual olaraq mən bir
multi-pəncərələr sistemi yaratdım və o multi-pəncərələr sistemində deməli, sosial şəbəkələrdən istifadə olunmuş görüntülərdən istifadə elədim və eyni zamanda həmin ərəfədə sosial şəbəkələrdə populyar olan videoların qəhrəmanlarını tapdım. Ümumilikdə 30-dan çox insandan biz intervyu götürmüşük. Böyle bu filmin posterində də məsələ həmin o dediyiniz sosial şəbəkələr, həmin o format öz əksini tapıb. Bəli. Aha, deyirsiniz ki, həmin insanları tapdınız. Bəli. Onlarla söhbətlərə yenidən apardınız, yoxsa belə deyək, həmin o trend olmuş videoları yenidən onların dilindən danışdırdınız. Yəni, təbii ki, biz filmi istəmirik, açıqlayasınız. Buna tamaşaçılar baxacaq və hətta bildiyim qədərilə sentyabr ayında daha geniş kütləyə təqdim edəcəksiniz. Doğrudur. Amma xırda da olsa, bax, o insanları tapmağınız çox böyük maraq doğurur. Yəni, onlarla nə səbkidə qurdunuz dramaturgiyanı? Məlumdur ki, təbii ki, biz orada həmin o videonun, belə deyək, həmin o anı birinci örgəndik və necə oldu ki, həmin o video çəkildi, onun tarixçəsi və s. Amma burada bir, deməli, redaktorla bərabər bir böyük bir iş görülmüşdü, Ayaz Mirzəyevlə bərabər. Biz, deməli, öncədən bir suallar hazırlamışdıq və bizə əsas vacib həmin o insanların daxili aləmini göstərmək idi. Yəni, filmin adı bizdir və mənim rejissor kimi, müəllif kimi bu filmdə bizim kim olduğumuzu bu 44 gündə onu açıb göstərmək idi. Bir millət olaraq, yəni bəli. Bir çünki, cəmiyyət olaraq. Bəli. Çünki biz hamımız, mən hesab edirəm ki, bir transformasiyadan keçdik bu prosesdə. Yəni, mən hesab edirəm ki, bizim xalqımız üçün zəfər təcrübəsində çox böyük bir ehtiyac var idi. Sanki insanlarda bir zəfər arzlığı var idi, əgər belə demək olarsa. Müharibədən öncə insanlar tamam başqa cür idi. Sanki zombi kimi belə hər kəs öz problemi ilə gəzirdi, amma indi insanlar tamam başqa cürdür. Hətta müharibə dövründə də biz onu hiss eləyirdik. Cəmaat, xalq bir-birinə sanki belə daha çox mehriban olmuşdu. Hamı bir-birinə yardım eləyirdi, kömək eləyirdi. Ən azından maşınlar bir-birlərinə yol verirdi. Çox mehriban olmuşduq. Yəni, görünür bu transformasiya çoxdan yetişmişdi və buna ehtiyac var idi. Və mən bir müəllif kimin həmən bu hissləri, həmən bu transformasiyanı göstərmək istəyirdim. Və hesab edirəm ki, filmin ən maraqlı cəhəti ondan ibarətdir ki, bu müxtəlif peşə sahiblərini, nə bilim, blogerlər, operator, şair, əsir düşmüş əsgər, şəhid anası, bütün bu qəhrəmanların o transformasiyasını, o bu hadisələrin onların həyatında necə bir iz qoyduğu, bu proseslərin ümumi mənzərəsini yaratmaq çalışdım mən bu filmdə. Aha, gəlin biraz da texniki məsələlərdən danışaq. Filmin çəkilişləri müddəti və filmin özünün xronometrajı deyək və yaradıcı qrupda sizdən başqa kimlər var? Yəni, bu barədə mümkündürsə bizə daha ətraflı məlumat verərdiniz. Çünki, bax, siz danışırsınız, mən düşünürəm ki, müəyyən bir zaman tələb eləyib bu insanları tapmaq, onlarla söhbətləşmək, istehsalat prosesi təbii ki, müəyyən bir dövrə əhatə eləyib. İlk əvvəl onu demək istəyirəm ki, mənə bir çox çətin oldu. Nəyə görə? Çünki siz də qeyd elədiniz, 8 il... Transformasiya oldunuz. Bəli. 8 il mən yaradıcı prosesdən kənardaydım. Yəni, daha çox menedjer kimi fəaliyyət göstərirdim, rəhbər kimi fəaliyyət göstərirdim. Amma mənim komandam, sağ olsun, mənə köməkli elədi. Və onu da qeyd edeyim ki, əslində çox çətindir filmlə paralel şirkətin işlərini aparmaq və hər hansı bir an o prosesdən çıxıb başqa bir cari məsələlərlə məşğul olmaq, sonra yenidən filmə dönmək. Ona görə baxımdan komandama təşəkkür edirəm. Biz təxmini 4 aya yaxındır ki, bu layihənin üzərində işlədik. Və
əsas vaxt bizdə həmin o respondentləri tapmaq, onları Bakıya gətirmək və o studiyada çəkmək. Çünki biz onların hamısını eyni fonda çəkmək istəyirdik. Fonlar dəyişməsin, eyni işıq. Filmin deməli müəllifi, ideya müəllifi və rejissorluq mənə məxsusdur. Filmin redaktoru Ayaz Mirzəyevdir və eyni zamanda İlham Bərxudardır. Filmin operatoru Əli Əliyevdir və Ziya Babayevdir. Və eyni zamanda filmin prodüseri Fariz Əhmədovdur, Azərbaycan film kinostudiyanın direktoru. Yeri gəlmişkən, bu film əslində müştərək filmdir. Bəli. Bu film Mədəniyyət Nazirliyinin dəstəyi ilə və eyni zamanda deməli, kinostudiya ilə, Azərbaycan filmlə Bakı Media deməli, bazasında yaranmış bir filmdir. Və filmin prodüseri Fariz Əhmədovdur. Və proseslərdə də, çəkilişlərdə də onun da böyük rolu olubdur, köməyi olubdur. Çünki dediyim kimi, cari işlər çox vaxtımı alırdı, amma mən daha çox filmin prosesində olmaq istəyirdim, materialın içində girmək istəyirdim. Belə. Aha. Orman, ümumiyyətlə, bax, siz tanışırsınız biz filminin konsepsiyasından və Bakı Media Mərkəzinin ümumilikdə bu illərdə istehsal etdiyi filmlər gözümün önünə gəlir. Və məndə belə bir fikir yaranır ki, əslində Bakı Media Mərkəzinin bütün filmlərində biz ideyası var, bir millət olaraq, bir vətəndaş olaraq. Siz necə bilirsiniz? Yəni, əvvəldən düşünülmüş addımdır, yoxsa doğrudan da o mərkəzin konsepsiyasında, ana xəttində məhz o biz, yəni Azərbaycanlı olmaq, o ideyası dayanır? Doğru qeyd edirsiniz. Əslində biz kommersiya bir qurumuyuq və daha çox televiziya yayımları, reklam çarxları, fəaliyyətimiz, qazancımız bunladır bizim. Amma bizim şirkətin rəhbəri Arzu xanım Əliyevanın bu sahəyə, kino sahəsinə və sənədli film sahəsinə xüsusilə də böyük marağı var və o hər zaman bizim qarşımızda məqsəd qoyur ki, biz əsasən Azərbaycan tamaşaçısı üçün, Azərbaycan gələcəyi üçün Azərbaycançılıq mövzusunda bizim tariximizi göstərmək, bizim multikultural olduğumuzu göstərmək və ümumiyyətlə siz qeyd elədiyiniz kimi Azərbaycan xalqının bizim necə olduğumuzu, əsas onu göstərmək. Yəni, bu baxımdan biz bu vaxta qədər bir çox sənədli filmlər eləmişik. Aha, bir çox. Yəni, Son İclas, Əbədi Ezamiyyət, Bir Günəş Altında. Mirası qeyd eləmək olar, Bədii Sənədli yeni gəlmişkən, Miras Bədii Sənədli filmi əslində Azərbaycan kinematografiyasında bir növ yenilikdir. Yəni, bir çox filmlər vardı ki, Bədii Sənədli janrı birləşdirmişdilər, amma Miras filmində Nobel qardaşlarının fəaliyyətindən bəhs edən bu filmdə, yəni tamaşaçılarımız üçün xatırlatmaq istərdim, tamam yeni bir yanaşma təqdim olunur və ən əsası həssas yanaşma, diqqətli yanaşma ki, yəni orada hər bir tarixi detal olduğu kimi öz əksini tapıb, yeri gəlmişkən biz elə bu filmlə bağlı Zaur Qasımlı ilə söhbətləşmişdik, filmin yaracı heyətinə daxil olan başqa şəxslərlə. Bax, elə siz də qeyd edirsiniz ki, həmin o filmlər əslində bir növ o Azərbaycan vətən qarşısındakı xidmət missiyasını yerinə yetirir. Yəni, kinonun vətən qarşısındakı funksiyası, yəni onun qarşısında olan o öhdəliyini, borcunu, elə bil ki, bax, bu filmlər, Bakı Media Mərkəzinin istehsal etdiyi filmlər öz layiqli missiyasını yerinə yetirir və burada artıq sizin dediyiniz o kommersiya qurumu olmağınız əslində ikinci plana keçir. Çünki kommersiya qurumu adətən biz başqa qeyd etdiyiniz səmtlərdə görürük. Amma burada isə faktiki olaraq filmlər yaradılıb. Bilirsiniz, Kamran, yəni siz özünüz də bu sahənin insanısınız, yəni bizim komandanı daxildən yaxşı tanıyırsınız. Mən onu deyə bilərəm ki, bizim komandanın hər bir şəxsi öz sənətini, öz bu sahəni sevən insanlardır və biz sevdiyimiz işlə məşğul oluruq. Yəni, mənə elə gəlir ki, bir neçə ildən sonra dönüb geriyə baxanda biz yada salmayacaq ki, biz nə bilim, filan qədər reklam çəkmişik, Bəli. Nə bilim, canlı yayımlar eləmişik və yaxud idman yarışmaları, əlbəttə bunlar da böyük işlərdir, amma
daha çox yaradıcı işləri yada salacağıq. Aha. Və istəyirəm ki, söhbətimizin sonunda yenidən bizə qayıdaq. Bayaq elə mən özüm qeyd etdim ki, sentyabr ayına səhv etmirəmsə, siz daha geniş kütləyə təqdim etmək niyyətindəsiniz. Bəs bizim daha sonraki planları necə olacaq? Yəni, Azərbaycan tamaşaçısı aydındır. Xaricdə nümayişi, əcnəbi film festivalları olsun, beynəlxalq film festivalları olsun, əcnəbi auditoriya. Bununla bağlı hansı planlar var? Yəni, mümkündürsə bir neçəsini bölüşərdiniz. Mən ümumiyyətlə onu qeyd eləmək istəyirəm ki, bizim Qarabağ mövzusunda çəkdiyimiz layihələr yalnız bu biz layihəsi ilə tükənmir. Aydındır. Bəli, hazırda biz bir böyük layihənin üzərində də çalışırıq. Deməli, Şuşa alındıqdan sonra bizim çəkiliş qrupumuz ilk çəkiliş qruplarındandır ki, hansı ki Şuşaya ezam olunmuşdu və Bəli. Hazırda bizim əlimizdə ekskluziv və çox maraqlı bir material vardı. Və biz Şuşanın azad olunması ilə bağlı bir sənədli film hazırlayırıq. Bunun rejissoru Cavidan Şərifovdur və bu onun sənədli filmdə ilk debütüdür. Və orada unikal xronika və unikal ekskluziv material var. Həmən filmdə bütün bu material öz əksini tapacaq. Ondan əlavə biz böyük bir bədii filmində, Qarabağ mövzusunda böyük bir bədii filmində üzərində çalışırıq və eyni zamanda siz qeyd elədiyiniz kimi əlbəttə biz gələcəkdə biz layihəsinin festival həyatını da düşünürük və əlimizdən gələni edəcəyik ki, bu film daha çox yayılsın, daha çox dünya tamaşaçısına çatsın. Ondan təşəkkür edirik studiyamıza gəldiyinizə görə və öncədən premyeranı, sabahki premyera münasibəti ilə sizi təbrik edirik, yaradıcı heyətə uğurlar diləyirik və əlbəttə əminik ki, biz Qarabağ müharibəsi istiqamətində bu mövzuda Bakı Media Mərkəzinin deməzdim ki, ilk amma növbəti uğurlu filmlərindən biridir və əminik ki, tamaşaçıları tezliklə yeni filmlərlə sevindirəcəksiniz. Çox sağ ol, Kamran. Təşəkkür edirəm. Sağ olun. Qeyd edək ki, studiyamızın qonağı Bakı Media Mərkəzinin direktoru, rejissor Orman Əliyev idi. Biz Orman Əliyevlə iyun ayının 26-sı Heydər Əliyev Sarayında baş tutacaq Biz sənədli filminin bəzi detallarını, təfərrüatını danışmağa çalışdıq. Qeyd edək ki, film Bakı Media Mərkəzi ilə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Cəfər Cəbbarlı adına Azərbaycan Film Kinostudiyasının müştərək istehsalı nəticəsində yaranıb. Salamat qalın.